Əminəm ki, Zud Qızıl Mədəninin əhəmiyyətli hissəsini nəzarətə götürən Azərbaycan Silahlı Qüvvələri noyabrın 30-u gecə saatlarında Laçına daxil olacaq. Bu barədə Ermənistan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Aşot Melkonyan bildirib. O qeyd edib ki, Laçının Azərbaycana verilməsi üçtərəfli sazişdə də nəzərdə tutulub. Bu baxımdan Laçın Azərbaycana veriləcək deyə o vurğulayıb. Melkonyan üçtərəfli sazişlə bağlı Ermənistan hakimiyyətinə ünvanladığı suallara heç bir cavab verilmədiyinə də toxunub. Artıq 3-cü həftədir ki, mən media vasitəsilə bu barədə Ermənistan hakimiyyətinə suallar ünvanlayıram. Bilmək istəyirəm ki, sazişdə Ermənistan üçün daha faciəvi bəndlər varmı? Amma heç kim cavab vermir. Mən rəsmi izahat tələb edirəm. Bugün söhbət Laçının mərkəzindən gedir. Laçın Azərbaycana veriləcək. Ancaq bu Laçının mərkəzindən keçən 5 kilometrlik dəhlizə sahib olmaq haqqımızı əlimizdən alır. Hökumətdən tələb edirəm ki, Rusiyanın dəstəyi ilə Azərbaycanın Laçını nəzarətə götürməsinə mane olsun. Çünki Ermənistandan Qarabağa gedən həyati əhəmiyyətli yol buradan keçir deyə Melkonyan vurğulayıb.